Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ukdeten min lisani yefkahu kavli. Fe asbaha fil medineti khaifen yeterakkabu. Fe izel lezi stensarahu bil ams yestesrihuh. Qala lahu Musa inneke lagaviyyum mubin. Hazreti Musa o Qiptini öldürəndən sonra ondan sonraki əhvalatı Allah Taala bəyan edir. Buyurur ki, فَأَسْبَهَ فِي الْمَد۪ينَةِ خَائِفًا يَتَرَقَّبُ Bu Qipti öləndən sonra Həzrəti Musa niyarancılıq və xov halında, qorxu halında səhərə çıxdı və gözü yeni bir xəbərin dalı ilə gezirdi. Həzrəti Musa gözləyirdi ki, nəsə olacaq. Nəsə bir yeni bir xəbər bu dünənki qətlinin hadisəsindən bir nəticə bunun qulağına gəlib çatır. Yəni, Həzrəti Musanın o öldürdüyü Qiptinin xəbəri çox az müddətdə bütün şəhərə səs-küy yayıldı. Və təbii ki, bu xəbər Firon əhli üçün çox da sadə bir xəbər deyirdi. Sadə bunun üzərindən keçə bilməzlər. Uzun müddət Firon əhli təhlükə intizarındaydılar. Özlərini daimən vədə verilmiş və ehtimal olunmuş təhlükənin intizarındaydılar ki, haçansa Bəni İsrail tayfasından bir nəfər qalxıb və Fironun taxtı tacını məhv eləyəcək. Bunlar daimən bu vəziyyətdə yaşayıb və daimən bu ehtimal əsasında Bəni İsraili təzir altında saxlayıblar. İndi Bəni İsraildən ki, böyük ehtimalla onlar da ehtimal vermişdi ki, bu ölənin qatili Bəni İsrail tayfasından idi. Kim cürət eləyərdi ki, qiptilərdən bir nəfəri qətlə yetirsin? İndi ki, bu cür qiptilərdən bir nəfər qətlə yetirib, tamamilə bunlar təşviş içində çox az müddətdə şəhərə bu söhbət yayıldı və bu Firon və Firon əhli üçün olduqca ciddi və böyük bir mesaj idi. Mesaj ola bilərdi həqiqətdə. Və o ehtimal və vəd olunmuş kahinlər tərəfindən inqilabın başlanğıcı və o qığılcım ola bilərdi. Onun üçün bu xəbər Firon və Firon əhli üçün olduqca ciddi və təhlükəli bir xəbər idi. Az müddətdə şəhəri bu xəbər əhatə elədi, hamı təşmiş içində. Buyurur ki, فَإِذَا الَّذِي اِسْتَنْسَرَهُ بِالْأَمْسِ يَسْتَسْرِخُهُ O insan, o Bəni İsraildən olan insan ki, dünənləri Həzrəti Musadan kömək istəmişdi, bu günləri də fəryad eləyərək Həzrəti Musadan yenidən kömək istədi. Həzrəti Musa baxdı, gördü ki, bu dünən dava eləyən insan, dava eləyən Bəni İsrailli, bu günlərdə ikinci bir qipti insanla davadalaşdıdır. Qalə ləhum Musa innəkə ləğəviyyun mubin. Həzrəti Musa bu dəfə həmin o İsrailli insana buyurdu ki, sən həqiqətən də açıq, aydın, nadan, cahil və yolunu azmış bir insansan. Bu cürlə təpki ilə Həzrəti Musa əleyhissalatü vəssalam o Bəni İsrailli insana acıqlanır. Acıqlanır ki, bu nə haldır, bu nə vəziyyətdir? Gündə dalaşma olmaz, gündə dava olmaz ki, bu gün bunu ilə, sabah başqası ilə özdəki elə bir vəziyyətdə biz dünənki hələ sənin törətdiyin fitnədən biz hələ xilas olmamışıq. Həqiqətən də sən açıq, aydın, nadanlıq, cəhalət içindəsən və açıq, aydın, azğınlıqdasan. Sən düzgün vəziyyəti təhlil eləyə bilmirsən, düzgün məna eləyə bilmirsən. Bizim bu günləri ehtiyacımız sakitçiliyədir. Ehtiyacımız budur ki, tam əmniyyət bərpa ola və o vədə verilmiş zaman gəlib çata. Onun ilə belə ki, Həzrəti Musa bu insanı danlayır, acıqlanır, amma hər halda yenə də özünküdür. Yenə də şiələrdəndir. Yəni, Həzrəti Musanın şiəsidir ki, keçən ayədə Allah Taala bunu bəyan elədi. Deyir, Həzrəti Musa onun indi nadanlığı, onun o cəhaləti,
zamanı, vaxtı, şəraiti düzgün təhlil eləməməsi bais olmur ki, onu yenə də tək qoya qibtinin əlində. Allah Taala bəyan edir ki, فَلَمَّا أَنْ أَرَادَ أَنْ يَبْتِشَ بِالَّذِي هُوَ عَدُوٌّ لَهُمَا قَالَ يَا مُوسَى Onun ilə belə deyir, Həzrəti Musa yenə də getdi onun köməyinə. Həm Musanın və həm o insanın düşməni olan qibtini cəzalandırsın və onun əlindən Bəni İsrailli insanı xilas eləsin. Yenə də kömək eləyir. Amma bu Bəni İsrailli insan məsələni yenə də səhv salır. Bu, elə bildi ki, Həzrəti Musa bunun üstünə gəlir. Ki, əvvəldəki bu cürünə gəlməzdən öncə azıqlandımına məzəmmət elədi bunu. İndi də bu cürünə qeyzlə bunların üstünə getdi. Bu, İsrailli insan elə bildi ki, Musa bunu cəzalandırmağa gəlir. Onun üçün o həmin insan Həzrəti Musaya dedi ki, Ya Musa, ətüridu ən təqtuləni kəma qətəltə nəfsən biləms? Həzrəti Musa dedi ki, ey Musa, sən dünən öldürdüyün insan kimi məni də öldürmək istəyirsən, hə? Hələ tapa bilməmişlər qatili, hələ işlər davam eləyirdi. Amma bu insan özü etiraf elədi və özü elan elədi ki, dünən öldürdüyün insan kimi məni də öldürmək istəyirsən, hə? Qibti başa düşdü, bildi ki, dünənkinin də qatili sən demə, Həzrəti Musa imiş. İn turidu illa ən təkunə cəbbarən fil ərzi. Və mə turidu ən təkunə minəl muslihin. Deyirsən, yer üzündə ki, məqsəd Misir şəhəridir. Misir şəhərində zalimlardan olmaq istəyirsən. Sən zalim, bu əməlünlə dünən birini öldürmüsən, bugün də mənim üstümə şığıyıb və məni öldürmək istəyirsən. Sən yer üzündə həqiqətən də zalımcasına sən rəftar eləyirsən. Bunu Həzrəti Musanın öz adamı, yəni Bəni İsrailli bir insan dərhal bu cürünə Həzrəti Musanı müttəhəm eləyir. Sən həqiqətən də istəmirsən ki, yer üzündə salih insanlardan olasan. Nə tənha müttəhəm eləyir, hələ bir möcüzə xarakterli də çıxış eləyir ki, sən cinayət törədmişsən dünənləri, zülümcəsinə bir insanı öldürmüsən və bu günlərdə mənə hücum edirsən, məni öldürmək istəyirsən dünənki insan kimi, sən yaxşı insan olmaq istəmirsən, salih insan olmaq istəmirsən. Hey, hələ bir möcüzə eləyir, qabaqdan gəlmişdik eləyir Həzrəti Musa əleyhissalatu və salama. Diqqət olunmalı mətləb budur ki, Firon sistemində, zalim sistemdə daimən dəyərlər öz yerlərini dəyişir. Firon ki, keçmişdə oxuduq, minlərlə insanın, nə tənha insan, körpə uşağın başını kesib, qanını töküb, körpələrin qanına əli batmış insanı Allahlıq həddinə icən ucaldıblar, Ənə Rəbbukumul əla deyib və hamı da yığılıb onun ətrafına. Bir nəfər də cürət eləmir, ona deyir ki, səndən Allah olmaz, sən zalımsan, zülm eləyirsən və bu uşaqların qanını tökürsən. Amma Həzrəti Musa kimi şəxsiyyət səhvən, o da haqdan, ədalətdən müdafiə edərək bir nəfəri təsadüfən onun zərbəsi nəticəsində dünyasını dəyişib, dərhal müttəhəm olur. Dərhal zalım və cəbbarlıqda zülümcəsinə hərəkətdə müttəhəm olur ki, sən zalımcasına rəftar eləyirsən, sən zalımsan. Gör, nə qədənə bu azacaqlı bir vəziyyətdir. Firon kimi ki, o cürünə cinayətkar, o cinayətkarı nə tənha məzəmmət eləmirlər, bəlkə onun Allahlığına da qəbul eləyir, onun hakimiyyətinin altında çox rahatçılıqla yaşayırlar, səfa səmimiyyətlə öz aləmlərində yaşayırlar. Gözün üstündə qaşın var deyən də yoxdur. Gör, nə qədənə bu azacaqlı bir vəziyyət idi. Gör, nə qədənə Firon sistemi bu cürünədir. Zalim sistem bu cürünə daimən dəyərlər və dəyərli insanlar yerləri əvəz olur. Yaxçıya pis, pisə yaxçı deyilib bütün tarix boyu. Çox, nə qədənə acacaqlı bir vəziyyətdir. Və digər bir mətləb ki, ona da yığcam surətdə işarə eləmək istərdim. O da budur, Həzrəti Musa hərçənd ki, o Bəni İsrailli insanı məzəmmət eləyir ki, sən gündə bir nəfərlə davadalaş eləyirsən, gündə bir dənə məsələ, bir dənə problem çıxartırsan ortalığa, məzəmmət eləyir, amma onun o məzəmməti, onun xoşu gəlməyən halı
bais olmur ki, Həzrət-i Musa ondan əl çəkə və ondan müdafiə eləməyə. Günahı var, səhvi var, xətası var, yolunu düz getməyib, səhv eləyib, səhvini Həzrət-i Musa ona başa salmağa çalışır, etirazını eləyir ona ki, sənin yolun düz deyil, bu cürlə hərəkət eləmək olmaz, sənin bu hərəkətlərin hamını təhlükəyə salır, amma eyni halda da yenə də Həzrət-i Musa onun müdafiəsinə qalxır, ondan müdafiə eləyir və onun kənarında da çalışır ki, onu da nicat verir. Bu çox diqqət olunmalıdır. Yəni, tənqid olmalıdır. Bəzi əməllər tənqid, amma o tənqid insanı bir-birlərindən ayırmasına bahis olmamalıdır. İxtilafa səbəb olmamalıdır. Tənqid də səfa səmimiyyətdən və bir-birinə məhəbbətdən irəli gəlməli. Əgər bir insan bir insana tənqid eləyirsə, bir insanın eybini, nöqsanını deyirsə, o demək deyir ki, ədavət, kin-kudurət və ziddiyyətlər tamamilə yollar ayrılmalıdır, hər kəsən öz yolu ilə getməlidir. Tənqid olmalıdır, amma eyni halda da mehribançılıq, səfa səmimiyyət və müdafiə də olunmalıdır. Bir-birinin yanında da olmaq lazımdır ki, Allah Taala bu ayədə sanki bu mesajı da bizə vermək istəyir. Allah Taala'dan istəyir, inşallah Allah Taala bizi Qur'an və Əhl-i Beyt əleyhimussalatu vəssalamın marifindən uzaq salmasın inşallah.